Bağırzadənin kliniki əlamətləri yaxşıdır. Bunu Oxu Azı açıqlamasında COVID-19'a yoluxmuş əməkdar artist Bəhrəm Bağırzadənin müalicə olunduğu Mərkəzi Kömürlük Hospitalının Elmi Təcrübə və Tədris Mərkəzinin rəisi Rəşad Mahmudov deyib. O bildirib ki, əməkdar artistin vəziyyətində müsbət dinamika davam edir. Bəhrəm Bağırzadənin reabilitasiya prosesi davam edir. Kliniki göstəriciləri yaxşıdır. Eyni zamanda əhval-ruhiyyəsi də yüksəkdir. Xatırladaq ki, Azərbaycan əməkdar artisti Bəhrəm Bağırzadə koronavirus infeksiyasına yoluxub. O vəziyyətinin kəskin pisləşməsi səbəbindən iyunun 13-də Mərkəzi Kömürlük Hospitalının reanimasiya şöbəsinə götürülüb. Bəhrəm Bağırzadə iyulun 2-sində komadan ayrılıb. Əməkdar artist Bəhrəm Bağırzadənin müalicəsi birbaşa Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın nəzarətindədir.